Dünyanın əksər stadionları məşhur idmançıların adını daşıyır. Hətta siyasətçilərin şərəfinə adlandırılan idman arenaları da var. Amma bura yeganə stadiondur ki, futbol hakiminin adını daşıyır. O hakimin adı Tofiq Bəhramovdur. Bakıda iri tutumlu stadion tikmək ideyası hələ ötən əsrin 20-ci illərinin sonlarında ortaya çıxıb. ...1929-cu ilin dekabrında İnşaat üzrə Ali Texniki Komitə Bakı şəhərində mərkəzi stadionun layihəsinin hazırlanması üzrə açıq müsabiqə elan edib. Bu müsabiqənin keçirilmə qaydasını müəyyən edən proqramdan görünür ki, stadion tikintisi üçün Bakının Montin qəsəbəsində 10 hektar torpaq sahəsi ayrılıb. 20 min yerlik bu stadionda 1 futbol, 6 voleybol, 7 tenis, 4 basketbol meydançası və s. olmalı idi. Lakin Montin də mərkəzi stadionun tikintisi ilə bağlı arxiv sənədləri bununla bitir. Bakıda stadion tikintisi məsələsi bir də 7-8 il sonra qaldırılır. İş nömrə 182. Bakı şəhərində stadionların tikintisi ilə əlaqədar müşavirənin stenoqramı. 27 dekabr 1937-ci il. Bu müşavirədə Bakının hər rayonunda, özü də bütün peşə sahələri üzrə həmkarlar komitələrinin stadionunun tikilməsindən söhbət açılır. Hər müəssisə, hər təşkilatın öz kiçik də olsa stadionu vardır. Əzimov Abbas Əzimov 1936-cı ildə Bakıda doğulub. Uzun illər Azərbaycan Dövlət Televiziyasında çalışıb. Eyni zamanda yüngül atletika üzrə hakim kimi fəaliyyət göstərir. Əməkdar jurnalist, beynəlxalq dərəcəli hakimdir. Bir çox beynəlxalq görüşlərin, o cümlədən 1980-ci ildə Moskvada keçirilən yay olimpiadasının hakimi olub. Hazırda AFFA-nın futbol muzeyinin direktorudur. Bizə bir stadion vardı, qırmızı bayraqlı Xəzər donanmasının gözəl stadionu vardı. Xəzərin qırağında, bayıl tərəfdə. Sonra bir stadion vardı, Spartak stadionu. O dövrdə Bakıda mövcud olan kiçik stadionlara SSR-nin rəhbərlərinin adını vermək dəb olmuşdu. 30-cu, 40-cı illərdə Molotov adına stadion var idi. Babazadə Oktay Ələkbəroğlu 1941-ci ildə Bakıda doğulub. 1959-cu ildən 2006-cı ilə qədər Azərbaycan televiziyasında rejissor köməkçisindən baş rejissora qədər müxtəlif vəzifələrdə çalışıb. Televiziyada yayımlanan çoxsaylı idman verilişlərinin rejissoru olub. Hazırda Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində Televiziya Rejissorluğu Kafedrası müdürü, professordur. İdman mövzusunda 6 televiziya filminin rejissoru, əməkdar incəsənət xadimidir. Buzon adına stadion vardı. Çünkü Buzon'da neft adında böyle neft çıkarma bir idare vardı. Onun da öz stadyonu vardı. Böyle bir komanda da var idi. Buzon'da neft sonra oldu. Sonra ne var? Ona göre Buzon adına stadion var idi. Kaganoviç adına stadion var idi. Stadyon tikintisiyle bağlı müzakirelerin yettiği hemen vakit ortaya sual çıkır. Vacibdir mi ki, hər bir sahə həmkarlar ittifaqının öz stadionu olsun? Bəlkə bütün vəsait toplanıb bir ümum şəhər stadionu tikilsin. Sonda bütün vəsaitin bir yerə toplanması məsələsi səsə qoyulur. Səs vermənin nəticəsini göstərən arxiv sənədləri qalmayıb, həmin stadion da tikilməyib. Amma bir fakt dəqiqdir ki, o dövrdə idmana maraq həm də dövlət siyasətini, idmanın və bədən tərbiyəsinin kütləviləşdirilməsinə xüsusi diqqət yetirilirdi. Dövlət də maraq göstərir, idmançılarımız olsun, SSR xalqlarının spartakiadası keçirilirdi. Hər respublika ayrıca gəlir bir komanda çıxarırdı. O dövrdə Bakıda böyük mərkəzi stadiona ehtiyac var idi. 1900
37. ildən başlayaraq Azərbaycanda klublar arasında Bakı birinciliyi, Azərbaycan birinciliyi, SSRİ birinciliyinin qrup yarışları Bakıda keçirilirdi. İsmailov Çingiz Məmmədoğlu 1935-ci ildə Bakıda doğulub. 1956-62-ci illərdə sonralar neftçi adlanan Neftyanik komandasının qapıçısı olub. Bundan sonra müxtəlif komandalarda oynayıb. 1967-ci ildən 1986-cı ilə qədər Azərbaycan Dövlət Televiziyasında idman şərhçisi kimi çalışıb. 1987-1994-cü illərdə Neftçi komandasının rəisi olub. 1994-2003-cü illərdə AFFA-nın baş katibi vəzifəsində çalışıb. Hazırda təqaüddədir. Oyunlar əsasən Bakıxanov qəsəbəsindəki Neftyanik komandasının stadionu olan o vaxtda Lelin Komsomolu adına stadionda keçirilirdi. Bir də Bakının Dinamo stadionunda. Bu stadionların tutumu az olduğundan bir çox futbol həvəskarları stadionu düşə bilmirdi. Ona görə qərarı alınmışdı ki, Bakıda böyük bir stadion tikilsin. Bakıda mərkəzi stadion tikilməsi barədə Azərbaycan Xalq Komissarları Soveti 1939-cu ildə qərar qəbul edib. 1. Bakının Zerjinsk adına parkının ərazisində Respublika stadionu tikmək barədə Bədən Tərbiyəsi və İdman İşləri Komitəsinin təklifi bəyənilsin. 2. Dövlət Plan Komitəsinə tapşırılsın ki, SSRİ Xalq Komissarları Sovetinin göstərişinə uyğun olaraq 1940-cı ilin kapital tikintisi planında 30 min yerlik stadion tikintisi nəzərdə tutulsun. 15 noyabr 1939-cu il. 1940-cı ilin fevralında Xalq Komissarları Soveti stadionla bağlı daha bir qərar qəbul edir. Respublika stadionu Zerjinsk adına Mədəniyyət və İstirahət Parkında tikilsin və 1941-ci ilin 4-cü rübündə istifadəyə verilsin. Bakı layihənin üstünə tapşırılsın ki, memarlar Gansiyarovski, İsayev və Sergeyevi cəlb etməklə aprelin 1-nə qədər stadionun layihəsinin hazırlanmasını təmin etsin. Qərarın daha bir bəndi xüsusi maraqda olur. Zerjinsk adına Mədəniyyət və İstirahət Parkının ərazisindəki donuz ferması 1940-cı il sentyabrın 1-nə qədər başqa yerə köçürülsün. Daha bir sovet reallığı. Sovet çəkislərinin atası sayılan Felix Zerjinskinin adını daşıyan Mədəniyyət və İstirahət Parkı və donuz ferması. Xalq Komissarları Sovetinin 16 oktyabr 1940-cı il tarixli qərarı ilə stadionun layihəsi və simeta xərcləri təsdiq edilir. Həmçinin qərarı alınır ki, Samur Dəvəçi kanalının tikintisində olduğu kimi, stadion tikintisində də gənclərin iştirakının arzu olunduğu Azərbaycan Komsomolu qarşısında qaldırılsın. Bu, artıq arzu və istəklə bağlı məsələ yox, partiya tapşırığı idi. Gənclər stadion tikintisində cəlb olunmalı idi. Özü də təmənnasız. Hətta gənclərin tikintiyə bu cür səfərbərliyindən sonra da inşaat işləri arzu olunan səviyyədə getmir. Azərbaycan KPMK katibi Bağırov yoldaşa. Tikintiyə kömək etmək barədə sizin dəfələrlə göstəriş verməyinizə baxmayaraq, tikintiyə diqqət sahəsində irəliləyiş yoxdur. Sizin şəxsi müdaxilənizi xahiş edirəm. Bədən Tərbiyəsi və İdman İşləri Komitəsinin sədri Bağırov. 1 dekabr 1940-cı il. Mircəfər Bağırovun şəxsi müdaxiləsindən sonra Bakı Şəhər İcraiyyə Komitəsi stadionla bağlı qərar qəbul edir. Respublika stadionunun tikintisi üzrə operativ iş qrafiki tərtib edilsin. Dərhal tikintidə iki növbəli iş rejimi tətbiq olunsun və s. və ilə axır. Lakin nə Mircəfər Bağırovun şəxsi müdaxiləsi, nə də iki növbəli iş rejimi stadion tikintisinin nəzərdə tutulduğu kimi 1941-ci ilin 4-cü rübündə başa çatdırmağa imkan verir. Çünki 1941-ci ilin iyununda bütövlükdə SSRİ-yə, Sovet həyat tərzinə faşizmin, Adolf Hitlerin müdaxiləsi başlayır. Stadion tikintisi məsələsi bir də müharibədən sonra 1946-cı ilin sentyabrında aktuallaşır.
Sentyabrın 14-də Dövlət Plan Komitəsinin nümayəndələri stadionun tikinti meydançasına baxış keçirdilər. Məlum olur ki, müharibə illərində burada 23691 nömrəli hərbi hissənin anbarları yerləşdirilib. Dərhal bu anbarlar köçürülməlidir. Beləliklə 1946-cı ildə tikintidə iş bərpa olunur. Lakin işçi qüvvəsinin çatışmazlığı ciddi problem yaradır. Görünür, elə bununla əlaqədar stadion tikintisinə Alman hərbi əsirlərinin cəlb edilməsinə başlanır. Əslində, arxiv sənədləri içərisində stadion tikintisinə Alman hərbi əsirlərinin cəlb edilməsi barədə konkret sənədlər yoxdur. Amma bəzi sənədlərdə hərbi əsirlərin cəlb olunması xatırladılıb. Elə belə, üst örtülü. Bədən Tərbiyəsi və İdman İşləri Komitəsi sədrinin Nazirlər Sovetinə 4 iyun 1947-ci il tarixdə göndərdiyi müraciətdə deyilir. Stadionun tikintisinə fəhlələr gətirilmir. Hətta tikintiyə cəlb olunmuş muzlu fəhlələrdən və hərbi əsirlərdən ibarət kiçik dəstə də indi bu tikintidən başqa tikintilər aparılır. Başqa bir sənəddə bir daha xatırladılır. Xüsusi fəhlə kontingentinin yerləşdirilməsi üçün hazırlanmış düşərgələr boş qalıb. Çünki 3 iyun 1947-ci il tarixdə tikintidə yoxlama aparan xüsusi komissiya müəyyən edir ki, tikintidə cəmi 38 nəfər işləyir. Onlardan 8-i muzlu fəhlə, 30-u isə hərbi əsirdir. Deməli, stadion tikintisində hərbi əsirlərin əməyindən istifadə edilib. Çünki müharibədən sonra Bakıya 42 min nəfər Alman hərbi əsirinin gətirildiyi dəqiqdir. Мы 51-м году мы знали, что военнопленные 51-ci ildə biz bilirdik ki, hərbi əsirlər nəinki hökumət evini tikiblər. Sonradan burada da işləyiblər. Строй. Məmmədov Ələkbər Əmirovlu 1930-cu ildə Bakıda doğulub. 1948-ci ildən Bakının Neftçanik, sonralar Moskvanın Dinamo komandasında oynayıb. Avropa çempionu olub. Müxtəlif illərdə məşqçi kimi fəaliyyət göstərib. Bir sıra ali məktəblərin idman kafedralarına rəhbərlik edib. SSR-nin əməkdar idman ustası, SSR-nin əməkdar məşqçisi fəxri adlarını alıb. Azərbaycanın əməkdar bədən tərbiyəsi və idman xadimidir. Şöhrət ordeni ilə təltif olunub. Bu meydança lazımı formaya salınan vaxt burada futbol oynayırdıq və həmin fəhlələr, hərbi əsirlər və başqaları da bizlə oynayırdılar. Hətta hərbi əsirlərin cəlb olunması da tikintini başa çatdırmağa imkan vermir. Həmin illərdə müharibədən sonra biraz punkt kəsadlığı vardı. Bu vaxt stadionda işlərin bu və ya digər səbəblər üzrünə ləngiməsi artıq Moskvanı da narahat edir. Azərbaycan SSR Nazirlər Sovetinin sədri Teymur Quliyevə. Bakıda 30 min yerlik stadion 1949-cu ildə istismara verilməlidir. Lakin 1946-47-ci illərdə tikinti işlərinin sürəti 1949-cu ildə tikintinin başa çatdırıla bilməyəcəyi ehtimalını artırır. Xahiş edirəm, stadionla bağlı tikinti planlarını yerinə yetirilməsi üçün lazımi tədbirlər görəsiniz. SSR Nazirlər Soveti sədrinin müavini Varaşilov, 27 avqust 1947-ci il. Hələ müharibəyə qədər bu stadionun tikintisinə 7,5 milyon rubl ayrılmışdı. Sonradan bu vəsait 5 milyonu indirilib. Nəticədə layihədə ixtisar və dəyişiklik etmək zərurəti yaranıb. Məsələn, qənaət məqsədi ilə nəzərdə tutulub ki, yerli ağla ilə bəzədilməli fasadlara adi suvaq vurulsun. Layihədə nəzərdə tutulan iki güllə tikilməsin və s. 1949-cu ilin aprelində Bağırov Smetaya yenidən baxılması xahişi ilə Varaşilova teleqram vurur. Layihədə aparılan ixtisarları xatırladır. Teleqram bu sözlərlə bitir. Smeta xərclərinə yenidən baxılmasa, tikintini davam etdirmək qeyri-mümkündür. Xahiş edirəm, Azərbaycan Nazirlər Sovetinə Smeta xərclərinə dəyişiklik edib, SSR Nazirlər Sovetinin təsdiqinə verməsinə razı olasınız. Bağırov.
həmin ilin iyununda Smetaya Moskvada yeniden baxılır. Respublika stadionunun baş mühendisi ve layihənin müəllifi kimi memarlıq namizədi Dansyarovski yeni Smetanın müzakirəsində iştirak etmək üçün Moskvaya zəm olur. Smetaya dəyişiklik edilir. Smetada artım tikintidə işləri sürətləndirir. Lakin meydanın ot örtüyü ilə bağlı problem yaranır. O dövrdə SSR-nin digər regionlarında stadionlara əkilən otun Bakının iqliminə uyğun gəlmədiyi müəyyən edilir. Moskva ilə bu barədə uzun yazışmalar başlanır və qərar alınır ki, Azərbaycan Kənd Təsərrüfatı Nazirliyinin Çoxillik Bitkilər İnstitutunda stadionun ot örtüyü ilə bağlı təcrübə tədqiqat işləri aparılsın və stadiona yararlı ot qarışığı əldə edilsin. 1928-ci il noyabrın 18-də Mircəfər Bağırov özü tikintiyə baş çəkir və qayıdan kimi Nazirlər Sovetinin sədri Teymur Quliyevə və Bakı Şəhər Sovetinin sədri Buzdakova məktub göndərir. Mənə dedilər ki, stadionun yaşıl örtüyünün seçilməsi ilə hansısa komissiya və ya institut məşğul olur. Bunu kim fikirləşib, mən bilmirəm. Təcrübə aparmağa ehtiyac yoxdur. Ayrıqotu deyilən bir ot var, çox yaxşı yaşıl örtüy ola bilər. Yay ərzində onu 3-4 dəfə suvarmaq kifayətdir ki, sonradan həm də biçəsən. Xahiş edirəm bu işlə məşğul olan yoldaşlara tapşırın ki, 10 günə, maksimum 2 həftə müddətinə bu məsələyə dair son təkliflərini versinlər. Azərbaycan KPMK-nın katibi Bağırov. Bu artıq son söz idi. Bütün təcrübə və tədqiqatlar dayandırılır. Stadion üçün yaşıl örtük Lənkərandan gətirilir. Abşeron şəraitində futbol meydanını yaşıllaşdırmaq asan məsələ deyildir. Lənkəran qalpozları Bakılılara yardım etdilər. Lənkərandan 2 hektarlıq xüsusi və davamlı ot gətirildi. Budur, yeni stadion yaşıl halı ilə örtülmüşdür. Stadionun ətrafında minlərlə zeytun, söyüd, rozmarin ağacları əkilmişdir. Поле уже было, значит, после Ленинграда привезли. Ленинграддан çimli torpaq gətirdilər. Kvadrat şəklində meydançaya düzdülər. Təxminən 2 ay bərkiməli idi. Respublika stadionu 50-ci illərin sosialist Bakısının ən əzəmətli memarlıq abidələrindən biri idi. Bakıda yeni Respublika stadionunun tikilişi qurtarmaq üzrədir. Bu stadion Sovetlər İttifaqında ən iri və ən gözəl stadionlardan biri olacaqdır. Burada 40-45 min nəfər tamaşaçı rahat əyləşə biləcəkdir. Stadionun tikilməsində Respublikamızın bir sıra sənaye müəssisələri və qalxozları yaxından iştirak edirlər. Mən deməliyəm ki, o vaxt bütün şəhər bu stadiona kömək edirdi. Hamı öz xidmətini təklif edirdi. Tələbələr, gənclər cəlb olunmuşdu. Çünki müharibədən sonraki illər idi. Stadionun rəsmi açılışı 1951-ci ilin sentyabrına planlaşdırılır. Neftyanikin ilk oyunu sentyabrın 6-sında Moskvanın Lokomotiv komandası ilə olmalı idi. Bu komanda çox güclü olduğuna görə futbol İdman rəhbərləri qorxdu ki, birdən Neftyan Urduza diablo olarlar. Çünki oyunda birinci katib Mircəfər Bağırov da iştirak etməli idi. Lakin belə oldu ki, Neftçi bu oyunda qələbə qazandı. Qələbə, qələbə yerində. Amma o dövrdə bu məsələdə risk etmək qorxulu idi. Buna görə də açılış tədbirini sentyabrın 16-sına təyin edirlər. Neftyanik, Spartak, Vilnius oyununda. Spartakı necə olsa udmaq olardı. Ona görə ayın 16-sına keçirdilər oyunu. Həmin oyuna 50 min adam bu protokolda qeyd olunmuş mənlə rəqəmi deyirəm, 50 min adam bu oyunu izləyirdi. Stadionun rəsmi açılışı o dövrün mətbuatında geniş işıqlandırılmışdı. Komünist qəzeti yazın. Saat 13:30 dəqiqədir. Stadionun tribunasında Azərbaycan KPMK katibi Bağırov yoldaş, Mərkəzi Komitənin katibləri, generallar və admirallar göründülər.
ki benim o vaxt 10 yaşım var idi. Ve biz bu açılışa ailevi gitmiştik. Anam, bacım, bizim qohumlar bizde oxuyurdular. Bir de kalırdılar ve Bakı'da oxuyurdular. Kardeşim, hamımız ailevi gittik. O vaxtı bilmem, dəvətlənməydi, ya biletiydi, ancaq yerden. Ve biz o sektor ömrümün axırına kadar kalıp 6. sektordu kapının arkasında. Sentyabrın 16'sında yeni Respublika Stadionunun təntənəli açılışı oldu. Minlərlə Bakılı elektrik dəmir yolunda, tramvayda, avtobusda, maşınlarda öz yeni stadionuna axışıb gəlir. Amma bu böyük tikintini görməyə tələsir. Açılışı hələ çox vardır. Lakin stadion artık tamaşaçılarla dolmuştur. Ben birinci defa stadiona gelende 2 saat kabak gelip oturmuştum yerimde ki benim yerimi tutarlar. Yeni stadion 45 bin tamaşaçı tutur. Binlerce beden terbiyecisi resmi keşitte iştirak etmek için geniş meydana toplanır. Ve hemen günü böyük yüngül atletika üzrə böyük yarış idi. O vaxtı SSR yarışı idi, SSR və orada yadımdan çıxıbdı Rus famili yüngül atletikada uzunluğa tullanılan. O SSR rekordu vurdu. Hoppandı 7 metr 49 səhv. Və stadion alqışlarla qabul edildi. Üstündən bir 10 dəqiqə keçdi. Dediler ki, Xandadaş Məddatov, Azərbaycan idmançısı, 7 metr 50 santimetr rekord hoppandı və rekordu vurdu. Yeni rekord 7 metr 50. Biz doğrudan da bütün stadion ayağı qalxdı alqışlarla. Saat 3:30 dəqiqədir. Azərbaycan Komünist Bolşeviklər Partiyasının Mərkəzi Komitəsinin katibi Yağubov Yoldaş, yeni Respublika stadionuna həsr olunmuş mitingi açıq elan edərək, öz çıxışını bu sözlərlə qurtardı. Yaşasın Sovet xalqının dahi rəhbəri, bizim atamız və müəllimimiz Böyük Stalin. Hamı elə bilirdi ki, həmən yarışda o vaxtı birinci katib Mircəfər Bağırov idi. Stadionun adını qoyacaqlar Mircəfər Bağırov adına. Və birdən elan olundu ki, stadionun adını qoyurlar Yosif Vissarionovich Stalin adına. Profesör Topçubaşov Azərbaycan SSR Ali Sovet Riyasət Heyətinin fərmanını oxudu. Yeni Respublika stadionuna Stalin yoldaşın adı verildi. Bura boş idi, bu tərəfdə yox idi. Yuxarıdan bakanda kiril əlifbası S hərfini hatırladı. Bu da o deməkdir ki, Stalin adı, S hərfi Stalin idi. Bir neçə fərziyə var da, deyirlər ki, S elə belə S Stalin stadionudur deyən, ona görə belə amfiteatrda. Ancaq orada hava məsələsi də var, belə bir fikir var ki, hava yaxşı fırlansın deyin, həməşə təmiz hava olsun, ona görə elə tikilmişdi ki, yumru yox, ancaq S. Burada çox fikirlər var idi, o cümlədən Stalin adını daşımaq üçün S kimi idi. Beden terbiyeçilerinin en yakışı dostu ve müellimi Stalin yoldaşa eşk olsun. Ondan sonra ise bütün o tenteneli, musiki, idmançılar, cürebecüre figürler, gimnastlar oynuyordu, uşaqlar vesaire. O ahırda bundan sonra oyun oldu. Burada ben oturmuştum halbuki o 17-18. sektörde yüzle bilet tapmıştım. Biletlerin de kıymeti o vakti çok ucuz idi. 1 manat 50 kapıya, laf yakışı yerler ise 1 manat 50 kapıya idi.
стадион, наверное, вмещал 40 тысяч был, надо все 60 на деревья. Стадион 40 мин адам тутурду. Ama çok duman ki 60 bin adam gelmişti. Adamlar ağızlara çıkmıştılar, keçitlerde dayanmıştılar. Bütün şehir buradaydı. İdmançıların bayramı idi. İdman şovusu idi. Bu vaxt təyyare meydançanın mərkəzinə futbol topu attı. Nefçi ve Vilnius Spartak komandalarının görüşü stadyonun açılışı gününe tesadüf etmiştir. Yeni stadyonun azametiyle ruhlanmış nefçiler maharetle oynayırlar. Hesabı Bakılılar açtılar. 42. dakika bu varotaya premoy gol vurmuşam. Все. Əsas o birinci gol olurdu. Stadion hamısı durublar, əl çalırlar. İki top Ələkbər Məmmədov, bir topu Makaldadze, bir topu isə Anoşkin vurmuşlar. Oyun 4-ə qarşı heç hesabıyla Bakı futbolçularının xeyrinə qurtardı. Azərbaycan idmançıları partiya və hükumətimizin atalıq qayğısına yeni ümum ittifak ve dünya rekordları kazanmakla cevap verecekler. Stadyon тогда один из лучших. O vaxt bu stadyon Zaqafqaziyanın en yaxşı stadyonlarından biriydi. En büyük stadyon bizim Respublika stadyonuydu. Hatta komşularımız bize həsəd aparırdılar ki, sizin belə stadyonunuz var. Resmi açılış olsa da, stadyonun istismara kabul edilmesi bir qədər ləngiyir. Azərbaycan SSR Nazirlər Soveti 1951-ci il dekabrın 28-də Stalin adına stadionun istismara qəbul edilməsi məqsədilə 9 nəfərdən ibarət komissiya yaradır. Komissiya 13 bənddən ibarət aradan qaldırılması zəruri olan qeyd göstərir və elə həmin gün dekabrın 31-də stadionun istismara qəbul aktı imzalanır. Aktı 1952-ci il yanvarın 16-sında Nazirlər Soveti sədrinin müavini Abdullayev təsdiq edir və stadion rəsmi fəaliyyətə başlayır. Respublika stadionunu tikiləndən sonra vallahi yadımda deyil, trolleybuslar istəyirdi o vaxtı. Ona görə ancaq əsasən mənə elə gəlir, mənim indi yadımda deyil. Ancaq mənə elə gəlir ki, biz piyada gəlmişik ora. Stadionun iki qapısı var. Biri metro tərəfdən, o vaxt metro da yox idi. Biz tramvayla gələrdik, Çapayı küçəsinə qədər. Ya da elektriçka vardı, elektriçka gələrdik, Fiyadetov stansiyasına qədər. O vaxt stadiona ən yaxın dəmir yolu stansiyası bura. İndi unudulmuş və yaddan çıxmış Fialetov stansiyası idi. Bu stansiya əslində stadiona görə tikilmişdi. Futbol olan günlərdə Bakı ətrafından azarkeşlər bura qədər elektrik qatarı ilə gəlir, buradan stadiona piyada gedirdilər. Bütün bunlara baxmayaraq, nəqliyyat vasitələri azlıq edir. Futbol olan günlərdə avtobuslara, tramvaylara minmək mümkün deyildi. Axın çox idi, stadiona girmək mümkün deyildi. Bileti olan da güclə girirdi stadiona. Bu qədər insanın bir yerə toplaşması hələ stadionun inşa olunduğu illərdən proqnozlaşdırılmışdı. Respublika stadionunun istismara verilməsi ilə əlaqədar Zerjinsk adına parkın inkişafı və səliqəyə salınması haqqında Nazirlər Soveti hələ 1948-ci il dekabrın 15-də xüsusi qərar qəbul etmişdi. Müəyyən edilsin ki, parkdan 40 min adamın evakuasiyası 50 dəqiqəyə təmin edilməlidir. O cümlədən onlardan ən azı 30 mini şəhər nəqliyyatı vasitəsilə evakuasiya olunmalıdır. Stadiona giriş-çıxış yollarda
bu məqsədlə diqqətli işlənmişdi. Amma bir fakt danılmazdı ki, bu vaxt insanlar küçədə, bayırda, elə stadionda da bir-birinə hörmət-izzətlə yanaşır. Stadiona gələn azarkeşlər arasında yüksək intellektli ziyalılar da az deyil və bu da digər azarkeşlərə təsirsiz qalmırdı. Reportajları aparanda hökumət tribunasının üstündən kabinalar sonradan tikilmişdi. Oradan aşağı baxanda, ilahi, mən orada kimləri görürdüm? Məşhur adamları, məşhur fizik, Arif Babayev, akademik Qaşqay gəlirdi stadiona. Ziyalılar, yazıçılar, İmran Qasımov, Həsən Seyidbəyli. O vaxtki futbolda söhüş zat yox idi. Dahi adamlar, məşhur adamlar stadiona gəlirdi. O vaxtlar qapıya top vuran futbolçular ən yaxşı halda əllərini yuxarı qaldırıb mərkəzə qaçırdılar. İndi isə az qala bir-birinin boynuna minirlər, qışqırırlar. Təvazökarlıq var idi o vaxtlar futbolçularında. Görünür, bu təvazökarlığın formalaşmasında futbola sadiq azərkeşlərin də xidməti az deyildi. Bəşir Səfəroğlu kimi ikinci bir belə mədəni azərkeş mən tanımıram. Futbolu ürəkdən sevirdi. Futbol onun üçün belə gəlib deyir ki, mən futbola gəlib baxanda istirahat edirəm. Baxmayaraq ki, uduzur. Uduzmaqdan söz düşmüşkən, stadion təkcə idman sevicilərinin yaşandığı yer deyil. Stadion həm də uduzan idmançıların və onların azarkeşlərinin kədərləndiyi bir məkandır. Özüm bu futbol meydançasında dəfələrlə çıxış etmişəm. Haradaysa 70-80 oyunda mən B qrupunu və güclər dəstəsini deyirəm. Bu meydanda oynamışam və yaxşı günlərimiz, sevimli günlərimiz də olub, pis günlərimiz də olub. Futbolçu üçün pis gün nədir? Uduzmaq. Leningrad əsrafındakı bir şəhər var, Petrozavodski. Həmin klubun komandası nə olmadı? Stadion yenə də ağzına dolu idi. Mircəfər Bağırov da stadionda idi. Neftçi bu oyunda uduzdu, oyun başa çatmamış, Mircəfər Bağırov acıq elədi, oyundan çıxdı, getdi. Bu yadımdır. Doğrudan da futbol elə bir şeydir ki, orada həm komediya var, həm faciə var, həm drama var, həm lirika. Nə istəyirsiniz var da futbolu? Allah şükür, baxırıq, indi görürük. Yaxşı oyuna qiymət verirlər. Yaxşı oyuna təkcə alqışlarla qiymət vermirlər. Yaxşı oyunun, yaxşı qələbənin maddi həvəsləndirilməsi də pis olmur. Amma baxır kim və hansı dövrdə həvəsləndirir. Kimi utduq və oyundan sonra bizə dedilər ki, gedərsiniz böyük şurada bir ambar vardı, geyim ambarı. Xaricdən gələn mallar idi. O oyunda iştirak edən 11 futbolçuya Çin istehsalı olan Qabardin plaşlar verdilər. 11. O plaşları o vaxtı siyahı ilə yazıb rəhbər işçilərə paylayırdılar. 11 plaş da bizə verildi Qabardindən, özə əla. Bizə ehtiyat oyunçulara isə Polşa istehsalı olan paltolar verildi. Bax, beləncəyinə bir əhvalat oldu. Heç kimə sir deyil ki, bu stadionda ən həyəcanlı, ən dramatik anlar həmişə Neftçi Ararat oyununda yaşandı. Neftçi Ararat'la o mütləq prinsipal olub. Çünki biz demək olar ki, əksər hallarda Yerevanda uçurduk. Dəqiq deməli. Ancaq burada isə biz elə olurdu ki, heç-heçə çıxırdı. Ancaq elə gündə olubdu ki, biz qəlbə çalmışıq, 2-1 hesabı ilə udmuşuq. O da yadımdadır. Hətta bir vaxtlar Neftyanikin, Neftçinin Ararata qalib gəlməsi iqtisadiyyata da birbaşa təsir edir. Oyundan əvvəl əmməşə bizi yığırdılar, oyunun əhəmiyyətindən danışırdılar. Və onu da qeyd edeyim ki, ölkə rəhbərləri deyirdilər ki, Neftyanik komandası
güclü oynayanda ülkede istehsalının hacmi de artır. Böyle işliler ama uzandı ise bu bir kadar aşağı düşür. Maraqlıdır ki, Erməni komandası ilə oyunlar hələ ötən əsrin 50-ci illərindən belə prinsipal xarakter alır. 1958-ci ildə Neftçi Yerevan'da keçmiş olan stadion, Respublika stadionu var idi. O məhəllədə, o ərazidə Azərbaycanlılar yaşayırdılar. Sadece üstünlük təşkil edildi və stadion da oradaydı. Biz orada deməli 1-0 hesabı ilə qalib gəldik. Qalkin o topu başı ilə Zatıkyanın qapısından keçirmişdi. Bizdə Novruz bayramı olan ki, Ermənistanda bayram idi. Paska bayramı idi. Onlarda Neftçi həmin gün olar 1-0 idi. Qalkin topu vurdu. Vladimir Qalkin. Bizim onda sevincimiz yerə göyə sığmırdı. Onlar bilirsiniz bu necə matəm olur ha, insan bilirsiniz şoka düşür ha. Onlar şoka düşmüşdülər o vaxtı. Neftçi Ararat oyunun sonralar da həmişə kəskin rəqabət şəraitində keçib. Çox vaxt qalmaqalla müşahidə olunur. Burada qalmaqallar olurdu oyundan sonra stadionun kənarında qalmaqallar olurdu. Amma ona da deyim ki, stadionun ərazisində bir dəfə belə qalmaqal oldu 70-ci, 80-ci illərə qədər. Ondan sonra burada kalmak ne olurdusa stadyumun kenarında olurdu. Yani o Neftçi Ararat həmişə bizim için prestijli olurdu. Qurbanov Səməd Mühitoğlu 1953-cü ildə Qazaxda doğulur. 1972-ci ildən 1984-cü ilə qədər Neftçi komandasında oynayıb. 2011-ci ilə qədər daxili işlər orqanlarında müxtəlif vəzifələrdə çalışıb. SSR-i idman ustasıdır. Hazırda təqaüddədir. Bir dənə onlar udmaq bizim üçün elə bir indiki Barcelona udmaq üçün bir şeydir. Onları burada qoymamışıq biz udmağa. Ancaq mənim yadımdadır ki, 83-cü ildə mən futbolu, gözəl futbolu, mənim sevdiyim futbolu onlara görə mən təşkil edirəm futbolu. Yadımdadır burada 2-0 onlara uduzandan sonra gəldim formanı, butsuları da qoydum bazıya və bir dəfəlik futbolda getdim. Səməd Qurbanovun idman kariyerasının ən parlaq dövrü bu stadionla bağlıdır. Sürətli qaçışına görə azarkeşlər ona Jiguli Səməd ləqəbi vermişdilər. Yaşıqdım ki, Jiguli deyirdilər. O da o vaxt Jiguli təzə çıxmışdı. Təşkil gedən maşın idi. Ona görə də elə eşidirdim ki, elə Jiguli qışqırır. Onda azarkeşlər özlərinin sevimli Jigulisini də bağışlaya bilmirdilər. Bizi buradan güclə apardılar evlərə. Yəni azarkeşlər evə getmədilər. Bizi gözləyirdilər bari. Evə getmədilər. Bizi başqa maşınlarla gizlətdilər, apardılar. Eşitdiyimə görə maşın yanıb orada, nə bilim, küçələri söndürüblər. Bütün bunlarla yanaşı, bu stadionda təkcə futbol oyunları keçirilmirdi. Burada idmanın müxtəlif növləri üzrə Respublika və İttifaq miqyaslı turnirlər, yarışlar təşkil edilirdi. 1960-cı ilin aprelində Azərbaycana gələn Sovet rəhbəri Nikita Xruşov Bakı zəhmətkeşləri ilə artıq Leninin adını daşıyan bu stadionda görüşmüşdü. Bakılılar səhərdən mərkəzi stadiona axışıb Nikita Sergeyeviçin neft daşlarından qayıtmasını gözləyirdilər. Nikita Sergeyeviç Bakılılarla son dərəcə səmimi, açıq ürəklə söhbət etdi. Azərbaycan zəhmətkeşlərinin tarixi nailiyyətlərini, xalqlar dostluğuna böyük sədaqətini fərəhlə qeyd etdi. Coşqun məhəbbət ifadə edən bu alqışlar böyük xalq qəlbinin fərəhli döyüntüsüdür. Bu stadion tarixi ərzində 3 dəfə adını dəyişir. İlk adı Stalin adına Respublika stadionu, sonradan Lenin adına Respublika stadionu nəhayət müstəqillik dövründə öz həqiqi adını tapıb bu Tofiq Bəhramovdur. Ulu öndər Heydər Əliyevin yenidən hakimiyyətə qayıdışından sonra bütün sahələr olduğu kimi bədən tərbiyəsi və idman sahəsinə də qayğı və diqqət artırılıb. Ölkədə
ən müasir idman qurğuları dikilib. Bir neçə il əvvəl Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Tofiq Bəhrəmov adına Respublika stadionunun maddi texniki bazasının möhkəmləndirilməsi ilə bağlı tədbirlər haqqında xüsusi sərəncam imzalayıb. Sərəncamda deyilir, Tofiq Bəhrəmov adına Respublika stadionunun əsaslı təmiri və yenidən qurulması üçün Azərbaycan Respublikası Prezidentinin ehtiyat fondundan 10 milyon manat məbləğində vəsait ayrılsın. İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti, 6 iyul 2011-ci il. Bu sərəncam əsasında Tofiq Bəhrəmov adına Respublika stadionu dünya idman standartlarına uyğun yenidən qurulub, müasir üslubda təmir edilərək idmançıların istifadəsinə verilib. Bu stadion ona görə futbol hakiminin adını daşıyan yeganə stadiondur ki, o hakim Tofiq Bəhrəmov öz adını dünyanın ən ədalətli hakimləri sırasına futbol üzrə 1966-cı ildə keçirilən dünya çempionatında yazdırıb. Time after time in the Ramsey spirit, believing that with sustained attack the goals must come. Then Jeff Hurst, cool and collected, had the ball in the net. No, it bounced out. Goal claimed England. No goal protested the Germans. The referee consulted the linesman who'd been in line with the posts, and goal it was.